Salyan şəhəri və Babayzanan yaşayış masivi. Biri Muğan tayında yerləşir, digəri Şirvan. Əslində, Babayzanan ilə Salyan şəhərinin ərazisidir. Lakin Kür çayı üzərində körpü olmadığından buranın əhalisi uzun illərdir əziyyət çəkirdi. Nəhayət, yeni tikilən körpü bütün çətinliyə bir dəfəlik son qoyub. Uzun illərdir Babazanan yaşayış masivinin əhalisi rayon mərkəzinə gedib gəlmək üçün ya 12 kilometr yolu qət edir, ya da qayıqlardan istifadə edirdilər. Bu da sakinlərin ailə məişət qayıqlarını 1-5 artırırdı. Artıq bu əzab əziyyətlər arxada qalacaq. Cəmaat lotki ilə keçib gəlirdilər, toya, xeyrə, şərə gedib gəlmək olmurdu. Xeyrimiz, şərimiz oradadır. Cəmaat üçün çox yaxşı oldu ki, rahat gedib gələ bilsinlər. Axır ki, biz bu günləri də gördük. Babazanan səlləm birləşdirdi. O tayıbda keçmək üçün bizim üçün daha əlverişli şərait yaradıldı. Layihəyə əsasən yeni tikilən körpünün uzunluğu 216, eni isə 14,5 metrdir. Bunun da iki tərəfli hər birinin eni 1,5 metr olmaqla piyadaların gediş-gəlişi üçün nəzərdə tutulub. Səlyan tərəfdə dolğu işləri gedir. Dolğu işləri qutarandan sonra keçid tavasının betonlanması işinə başlayacaq. Haliyədə körpünün işıqlandırma sistemi üçün girəylər gətirmişik. İşıqlandırma sisteminin fundamentləri hazırlanır. Bundan sonra körpü üzərində asfaltlaşdırma işləri aparılacaq. Bildirək ki, gələcək Kür daşqınlarının qarşısını almaq məqsədi ilə 230 metr uzunluğunda bənd bərkitmə işləri aparılıb. Dəmir betondan hündürlüyü 2 metr olan istinad divarları da tikilib. Bu günlərdə tikinti başa çatdıqdan sonra illərlə əzab əziyyət çəkən Babazananın 6 minlik əhalisi bu körpüdən rahatlıqla istifadə edəcək. Aytan Sakitqızı, Vüqar Məlikov, Salyan.